Dünya liderləri hansı bürcdə doğulublar? Bürclərə inanıb inanmamaq hər bir insanın özünə bağlı olan məsələdir. Hər halda astrologiya dünya tərəfindən qəbul olunmuş elmdir və böyük əksəriyyət astroloqların verdiyi proqnozlara inanır. Hətta bir çoxları gündəlik həyatını bürclər üzərində qurur. Azərbaycanın prezidenti İlham Əliyev 24 dekabr 1961-ci ildə Oğlaq bürcünün himayəsində dünyaya gəlib. Türkiyənin prezidenti Rəcəb Təyyib Ərdoğan 26 fevral 1954-cü ildə Balıqlar bürcünün altında dünyaya gəlib. Rusiyanın prezidenti Vladimir Putin 7 oktyabr 1952-ci ildə Tərəzi bürcünün himayəsi altında doğulub. Şimali Koreyan prezidenti verdiyi qərarlarla tez-tez dünyanı gündəmə gətirən Kim Chen In də Oğlaq bürcündə doğulub. O 8 yanvar 1984-cü ildə dünyaya gəlib. Fransanın hazırki prezidenti Emmanuel Macron 21 dekabr 1977-ci ildə dünyaya gəlib, Oxatan bürcünün nümayəndəsidir. ABŞ-ın keçmiş prezidenti Donald Trump 14 iyun 1946-cı ildə Əkizlər bürcünün himayəsi altında dünyaya göz açıb. Astrologiyada ən siyasi bürc Buğa, Şir, Oxatan bürcləri hesab olunur. Bu bürc altında doğulanlar dünyanın siyasi arenasını dəyişə biləcək potensialda olurlar. Məsələn, Adolf Hitler, Səddam Hüseyin, Mustafa Kemal Atatürk, 2-ci Yohan Pavel və Heydər Əliyev Buğa bürcünün nümayəndəsi olub.